Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bir neçə gün öncə ATV kanalında yayımlanan Rəngarəng Səhər verilişində qonaq olan meyxanaçı Orxan Lökbatanlının verilişlərə ona görə getmirəm ki, söz deyəcək adam artıq qalmayıb sözlərinə həmkarı Vüqar Əbdülov cavab verib. Biqaz az xəbərə istinadən xəbər verir ki, o həmkarına haqq qazandırıb. Bu fikirlə razıyam. Razıyam ona görə ki, həqiqətən də hər bir meyxanaçı özünə uyğun tərəf müqabili axtarmaqda azaddır. Vaxtilə Orxanın meyxana dediyi sağında solunda olan insanlarla değişmeleri yaxşı alınıb. 2-3 nəfərin değişmesi bir-birinə uyğun gəlməlidir. İndi Orxan tək qalıb, Pərviz meyxanadan uzaqlaşıb, Vüqar rəhmətə gedib, Rəşad Dağlı da həbsdədir. Ola bilər ki, bugün Orxan ona görə özünü tək hiss edir, qəribsəyib. O hisslər artıq məndə də var. Orxanı başa düşürəm. Rəhmətlik Maştağalı Elçin də deyirdi. Bu sənətdə özümdən biri də olsa idi, mən nələr edərdim. Vüqar Əbdülov meyxanacı Balali ilə bağlı daha öncə səsləndirdiyi fikirlərə də aydınlıq gətirib. Həmişə deyirəm ki, meyxanacıların imkanları çox böyükdür. Bəziləri onlardan istifadə etmək əvəzinə meyxanadan uzaq olan ucuz şeylərə qaçırlar. Mən təkcə Balalini yox, çox adamı demişdim. Yəni, Balalinin hazırda oxuduğu meyxana deyil, pul xatirinə olan şeylərdir. Amma o uşaqların hamısı istedadlıdırlar.